Tanınmış meyxanaçı Orxan Lökbatanının model Asib Ədəlzadə ilə eşq yaşadığı xəbəri yayılıb. Big Az xəbər verir ki, hazırda evli olan ifaçının həyat yoldaşı Kəmalə Minval infoya açıqlama verib. O bildirib ki, meyxanaçıdan boşanmaq üçün məhkəməyə müraciət edib. Orxanın daha öncə də bir qadınla münasibəti var idi. Həmin qadın mənə yazdı. Mən də ayrılmaq istədim. Sonra oğluma görə barışdım. Oğlumun 5 yaşı var. Bir aydır ki, atasının ailəsindən xəbəri yoxdur. Oğlu nə idi, nə içdi, dərsə getdi ya getmədi, xəbərsizdir. Öz övladına belə münasibət bəsləyən insan mənə lazım deyil. Bir kişi ki, ailəsini, 5 yaşlı uşağını hansısa küçə pozğununa dəyişibsə, ondan nə ata, nə həyat yoldaşı olar. Biz Orxanı silmişik, bizim üçün öldü. Boşanmaq üçün məhkəməyə müraciət etmişəm. Yaxın günlərdə proses başlayacaq. Onsuz da onun üçün fərqi yoxdur. Qeyd edək ki, model Aysu Bədəlzadə ATV kanalında yayımlanan Dəb Mənəm verilişi ilə məşhurlaşıb.